وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا. Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Şeyh, Allah sizi korusun, Allah sizi dininde sabit eylesin. Son zamanlarda bu meylerle bizim aramızdaki münasibetlerde bazı istilikler var. Onlar hakka döndüler veya onların şeyhi hakkı kabul etti, tövbe etti diye yok. Onların yəqin ki böyle bir yanaşmaları var ki, siz aranızdaki münasibetleri yakınlaştırın. Bir dənə şeyh qamətdir bu sözü deyən. O da olmasa bizdə aramızda problem yoxdur. Biz hamımız qardaşıq. Bizdə heç bir problem yoxdur. Bu haqda zəhmət olmasa ümumi qardaşlara məsləhət verərdiniz və bu yanaşmaya qarşı biz necə tədbir görək və yaxud biz onlara necə yanaşaq? Allah sizə bərəkət versin şey. Bismillahirrahmanirrahim. Deməli, bilirsiniz qardaşlar, bu məsələ təbii ki, bu məsələyə istəyirlər pərdə altısınlar. Kölgədə qoysunlar. İstəyirlər unutdurmaq. Unutdurmaq. Lakin sual buradadır. Məsələ düzəliyib, cavab yox. Cavab yox. Cavab nə üçün? Çünki bu məsələ, birinci bu adam xavaricdir. Lakin deyirlər ki, tövbə eləyib. Zadə Allah bilir nədən tövbə eləyib, Allah bilir. Çünki bunlar dedilər ki, yox, bəs sələfi deyib, buna bidətçi demə. Mən də bunları deyirəm ki, bu sələfi olmayıb. Ki, müzakirə eləyib, bunu sələfiliyidən çıxardaq, bidətçi deyə yoxsa yox. Nə üçün bidətçidir? Çünki gedin, bax, kimdən istəyirsiniz, geçsinlər, lab, öz şeyhləri İbrahim Ruhəylidən soruşsunlar. Ya məsələn, öz şeyhləri indi hələ bir ölsə də, geçsinlər, ətrafındakilərindən soruşsunlar ki, şeyh belə adamı nə deyirdi? Məsələn, bu adam deyir ki, halal görməkdə iki nərək var. Allahın hökmü verim, yəni hökmü. Yəni, halal görsə də, görməsə də kafirdir. Yəni, iki nərək var. Xurucda iki nərək var. Müsəlman demirəm. Mötəzilə qidəsidir. Gəl xavaric olur, gəl mötəzilə qidəsi. Fərq nədədir xavaricdə, mötəzilə qidəsidir. Xavaricdə deyir ki, böyük günah sahibləri kafirdir. Onlar birbaşa deyirlər. Hə, birbaşa. Mötəzilər deyir ki, nə kafirdir, nə də müsəlman. Nədir bə? Kompot. Hə, Allah bilir. Qəribədə. Deyirlər, nə müsəlmandır, nə də kafir. O. Üstədir, yəni hər şeyin adı var axı. Deyirlər, yox, nə müsəlman, ad budur, nə müsəlman, nə kafir. Deyirlər, hələ olmuraq. Hə, oynayırlar. Bu, mötəzilə qidəsidir. Onlarda bəzi şeylər fikir verdim, mötəzilliyidən gəlib. Özlərində, o bizi xəbərləri yoxdur. Hə, deyir, nə müsəlmandır, nə də kafir. Lakin möhtəzirlər xavaricilərinə birləşirlər o öləndən sonra. O adam, böyük günah sahibi. Ölsə o cür, tövbə eləməsə, möhtəzirlər də deyir ki, əbədiyən cəhənnəmliydi. Orada kafir də, əbədiyən cəhənnəmliydi. Amma bu dünyada təkfir eləmirlər, deyirlər, nə müsəlmandır, nə də kafir. Bu adamın başqa problemləri də var idi. Yəni, məsələ, qardaşlar, başa düşmür ki, məsələ bir dənə xuruc da deyil. İndi orada bir-iki dənə söz deyib, hə, müsəlmandır, hə, olmaz, hə, küfür diyarı deyil, qutardı. Bəs mənhəc, onda mənhəc problemdir. Qardaşlar özləri heç başa düşmürlər, nədir məsələ? Məsələn, Əbu Səhəqül Hüveyin hara getdi, Hələbi hara gedəcək, İbrahim Ruhəylə hara gedəcək, Məğribi hara gedəcək, Məğribi hara gedəcək və başqaları. Qardaşlar belə şeylə bilmir. Elə bilirlər ki, so, dedi ki, birinci bəs deyirdi, demirəm, deməmişəm, and içirdi. Deyirdi, böhtandı, deyirdi, qamətdə deyiblər ki, so, yığdığın indi dağıt, məsid açmaq üçün qamət sələflə vurur, nə bilim, yalan danışırdı, böhtan atırdı. Bəs buna heç olmasa tövbə eləyib, deyirlər tövbə eləyib. Yaxşı, mənə görə yox, mənə üçün yox. Uşaqlar bəs qardaşlar, o qardaşlar ki, deyib, qardaş, bizim yağımızda təkfir elədi. Nə dedi? Dedi, kişinin yanında baş kəsərlər. Yəni, deyib də, yəni demək istəyir ki, kişinin yanında baş kəsərlər nöş deyirsən. Deməli, deyib bunu. Albət də odur, odur. Və ya 15 manatlıqlar, mənim əsas adamlar mənə yanında, qaməti yanında cübrəcatlar deyirdi olanlar. Mənim arxamda adam çoxdur. Dəvətçiyə yaraşmayan, müsəlmana yaraşmayan. Hə, yəni, qardaş, bu başdan ayıqı problemdir bu. Belə, gedin, o mumeyyilə yoxdur, belə söhbət eləyəndə, deyin, gedin, bax, qardaşlar,
Yaxşı, indi siz deyirsiniz bu sələfiliyi qəbul edin. Hələ bilmir ya dəqiqinədir. Sələfiliyi bir dənə bu deyil ki, Allahın hökmü şey müsəlmandır. Orada mənhəcdir sənə, əhlüsünə usuludur. Əhlüsünə müxalif, o üsula müxalif olanlara da müxalif olmaq lazımdır. O da belə o kim əhlüsünə üsula müxalifdir, onları elə özün salgın, onlar özləri deyirlər, yox biz belə deyirik, salgın əhlüsünə üsuluna. Gedin kimdən istəyirsiniz, bax bu adam belə bir adamdır, bax belə fikirlər sahibidir. Belə sələfi, bu sələfidir, hamı deyəcək ki, xavaricdir bu. Yəni 2-3 dəqəl 2. Sadəcə xavariclərlə bunların arasında fərq nədədir? Xavariclər açıqdılar. Bunlar gizlədirlər. Deyirlər tövbə eləyib, gedir xavariclərin toyuna. Sən sələf olsaydın, sən xavaric heç vaxt çağırmaz. Yaxşı, artist deyirlər, çağırlar səni, sən sələf olsaydın, heç vaxt xavaric toyuna gedməzsən. Sən kim başa aladısan? Özə nə qəribə yayılıb, məsələn, bu barədə, onun barədə, onun barədə. Sual verənlər deyirlər, o fitnəkardır, məsələ yatırdı, məsələ təzdən oyatdı. Məsələ yatmıyır. Sadəcə biz gecə gündüz danışmırıq. Özü deyirsiniz, gecə gündüz danışdı, sonra deyirsiniz, məsələ yatmışdı. Yəni, danışmırıq da. Sonra sadəcə sual verir, qardaş. Hitler barədə nə deyirsən? Stalin barədə nə deyirsən? Bunlar sualı qəribə yanaşır. İbn Laden barədə nə deyirsən? Mən nə deyəcəm? O, danışma. Kimsə istəmir. Mən deyəcəm, Elxan Bardin isə azmış bidətçi. Adı bana deyəcəm, azmış bidətçi. Səid Bardin isə sələfi. Şurada nə var burada? Ay, o deyir, Allahın qabanda cavab vermək var, ama bidətçi deyirlər. Arkadaş, yaxşı, sən ona deyinə ki, sən ona get, bax, hansı alimə soruşursun, adam... Halal görməkdə dedi, ixtilafdır. Xurucda dedi, ixtilafdır. Dedi, güc olsa çıxmaq olar. Kafir söhbəti, nə bilim, azil söhbəti. Azil xurucdır. Azil bir sizdə nədir? Yumuşaqlar yoxsa? Yox. Azil nədir? Azil. Azil. Məsələn, hakim kafir oldu. Və ya idarəçiliyi itirdisə, azil, hakimin ətrafındakilər, olan onu çəkirlə qıraq, başqasını özləri təyin edirlər. Azil budur. Bu deyirdi ki, bu dedi ki, mən azil demişəm. Azil olar. Ya, onda deməli kafir görürdü, ona görə. Və bunlar dediyi azil xurucdur. Çünki mən bunların dostlarıyla Əmaş, Sələf forumda. Onlarla bizim aramızda söhbət nə idi? Azil idi birinci. O demişdi ki, cəmaat qalxıb azil eləyə bilər. Lakin problem nədədir də? Bunlar bir sözü deyirlər, sonra inkar edirlər. Danırlar. Danırlar, var bu şey bunlardır. Məsələn, gəh dedilər ki, cərh eləmək üçün icma lazımdır. Sonra dedilər, inkar edirlər. Yox, yox, biz elə şey deməmişik. Cürbəli şeylər deyirlər. Sonra yox, ləzir edəməlidir. Sonra Şeyx Abbad deməlidir. Buna deyəndə ki, bəs filan şeyx deyib, ya, bəs Şeyx Ozan deyib, baxı. O. Elə bir ki, şaxmat oynayır, qaçır söhbətdən. Xod geysən, o başqa xod gedir. Hələ deyil. Hələ deyil. Yaxşı, neçə nəfər deməlidir? Bir ya, kim deməlidir? Şeyx Abbad deyil. Bir nəfərin təfsilatı cəhəlidir. Deməsin. Şeyx Abbad deməyib. Hələ bu arada Şeyx Rabi deyib. Şeyx Fozan səsdən çəkindir. Həndə, hə. Şeyx Rabi deyib. Şeyx Fozan da deyib, məsələn. Şeyx Rabi deyib. Hə, nə deyirsən? Özü də deməyib, belə. A, gözləyib, səbirləyib. Zəlalətlərin hamısını yazıb. O adamın zəlalətlərin. Yəni, belə bilməməzliyidən böhtan olsaydı dərd yalı. Ona görə qardaşlar, yəni, lazım deyil. Allanma, lazım deyil, şübhəyə düşmək, lazım deyil. Əlhəmdə, hər şey aydındır. Əgər adam tövbə eləyibsə, Allah rızası üçün, düşsün, düşsün ki, bəli, belə fikirlər olub məndə. Onsa hamı bilirsən də bu fikirlər var. Hətta tələbələr. Çoxsu bilir ki, o fikirlər var. Mən ən axırıncı bilmişəm. Onlar da biləndir, gedmə də ömrəyə, gedmə həccə, nə olacaq? Gedmə həccə. Mütləq onun yanında olmasa. Gedmə Moskvaya, məsələn. Gedmə, nə bilim, Yesündükiyə. Allah. Və ya harasa, neysə. Gedirək, gedirək. Heç də. Yəni, qəribədirək, qardaşlar da. Elə bilirlər ki, söhbət yatır, söhbət yatmıyıb. Heç kəs, heç kəs. Əgər o Allah rızası istəyirdisə,
Hələ mən danışmıram, səbəb oldu, bölündü cəmaat, hələ mən danışmıram. Qardaşlara qarşı böhtan elədilər, kim ona qarşı danışdı, kim dedi ki, qardaş, mənə yandı deyib. Özü nə qədər deyib, neçə dəfə də lənətləşməyə çağırıblar, gəlməyib. Ona elə qardaşlara şər atdılar ki, yalan. Hə. Deməli, indi o kimlər ki, şər atır, deyin, qardaş, gördünüz, əgər deyirsiniz ki, tövbə eləyib, deməli, deyib də. Həm də bu nəfsi söhbətdə. Nə var ki, burada çıxıb demək ki, bəli, məndə bu fikirlər olub, mən tərk eləmişəm, əlhamdülillah. Mən sələfiyyəm, mənhəcim, budur bu məsələlərdə, bu məsələlərdə, bu məsələlərdə. Əlhamdülillah, biz də dərhal şey eləmişik ki, baxacaq adama. Kimlərlə durub oturub. Bu tərəfdən bu məsələlər onun köbəkçiləri, özü su, köbəkçiləri, ətbaları deyir ki, dönüb, sonra gedir xabacdan toyuna. Mənə dönmək olar. Necə dönüb? Ola bilər, bir damcı dönüb. Bir 10%, 10 dərəcə. 100 dərəcə yox. Vəziyyət olur. Bəlkə də fikrimdə olur. Nə bilim vallahi, belə, yəni ona işimiz yoxdur, bizim ona lazım da deyil bizə. Lakin aldatmaq olmaz cəmaati. Sözə başlayanda mı dedi 3 dənə rəy vardı. Kafirdə görə bilərsən, müsəlman da orta bir dənə rəy də var. Hə, kafirdə görə. Zafazno rəydi. Hə, Zafazno çıxarmışdı bir yerə. Problem isən nə dedi? Səmimi deyil adam. Yəni çıxıb demir ki, özə nə başları necə aldadır qardaşların? Deyir ki, yox, çıxıb desəm, elan eləsəm Gökübə. Aparalım. Şey, aparalar. Gökü, sən aparsaydılar, aparadılar. Məndən qaba hamısı bilirdi sən kimsən. Dəyənləsən filan cəmatı məndən uzaq tutur. Yəni, o hamısı baş allatmaqdır. Bu dindir. Bu dindir. Və salam. Heç kəs dönüb eləməyib. Sadəcə susanlar var. Çoxsu susur. Bilirlər nə var, nə yox. Susurlar. Həc deyil, Allah bilir. Ərəblərdir, gəyib geçsinlər deyə, nə bilim, hərəsi. Nə bilim, cürbəcür işlərinə görə, Allah bilir, biz onların niyyətinə qarışmaq istəmirik. Lazım da deyil. Lakin bu məsələ belədir, sadəcə qardaşlar sabit olun, lazım da öyle allanmaq, azad, ola, o parlaq çıxışlara lazım da öyle şüallar, qardaş olaq, mən dedirəm qardaş olaq, mən dedirəm bir olaq. Lakin nəyin üzərində? Siz deyən qardaşlıq xavaricilərinə bir yerdə olmaqdır. Biz də o qardaşlığı qabul elə bilirik, yaxı. Yəni, siz deyən qardaşlıq xavaricilərinə bir olmaqdır. Təkfir fikirli, meyilli adamlara bir olmaqdır. Nə vaxt danışır təkfirdən? Nə vaxt danışırlar? Heç vaxt. Hərdən kimsə danışır o aralarında. Nadir hallarda. Hətta təəccüblər ya, onlar təkfirdən danışanda. Xatır önə də inirsən. Neysə. Çəkindirmirlər. Onlara görə, onlara görə çəkindirmək olmaz. Düzdür, onlar çəkindirir. Bizdən. Çəkindirmək otaqdan, bizdən. Amma belə məsələn, aşkarda onlar çəkindirmir. Uzaq başı sual verəndə deyilən fitnə sual vermə. Ay, qardaş, fitnə deyil. Əslində, fitnəni, fitnə varsa yatsınma lazımdır. Sən aydın ol, yatsın. Sən gizdampaç oynayırsan. Bəli.